Səhər-səhərdir, durdum gördüm balta əlindədir. Dedim yəqin nəsə gedib bir iş görmə. Həmişə balta əlindəyir, ağaçlar görür orada. Sonra bu, mənim başım qarşısında nəyəsə, balaca qız dedi ki, baba, deyir ki, baltaladı anamı. Gəldim düzə vurub yıxıb yerə də, yerdə də, neçə balta vurub da bilmirəm. Bərdənin Kələntərli kəndində dəhşətli hadisə baş verib. Kənd sakini Azər İbrahimov qardaşı arvadını balta ilə qətlə yetirib. Onun epilepsiya xəstəsi olduğu bildirilir. Neçə uşağınız var? 4. Onlardan yalnız xəstə olan bu uşaqdır. Bu epilepsiya xəstədirsə, mən də buradaydı. Nə vurmurdu məndə buradaydı. Düşünürsünüz ki, yəqin nəsə iş... Nəsə olubdur ki, olubdur? Valla, dünən qədər deyirdi ki, telefonu mamam qoymadım abiyə. Avqustun 5-i saat 08 radələrində Bərdə rayonu Kələntərli kəndə ərazisində 1991-ci il təvəllüdlü Sədaqət İbrahimovanın öldürülməsi barədə rayon prokuroruna məlumat daxil olub. Araşdırmalarla 1995-ci il təvəllüdlü Azər İbrahimovun aralarında yaranmış mübahisə zamanı qardaşı arvadı Sədaqət İbrahimovaya kəsici alətlə xəsarət yetirərək qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Bərdə rayon prokurorunda Cinayət Məcəlləsinin 120.1, yəni qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb. Hazırda ibtidai istintaq tədbirləri davam etdirilir. Azər İbrahimov iş üzrə şübhəli şəxs kimi tutulub.